Bakıda polisə yalan məlumat verən şəxs məsuliyyətə cəlb edilib. Daxili İşlər Nazirliyindən bildirilib ki, avqustun 25-də vətəndaş Mərhəmət Mehdiyev 102 xidməti zəng mərkəzi və Nəsimi rayon polis idarəsinin 19-cu polis şöbəsinə müraciət edib. O, Əbdül, Tofiq və Tali adlı şəxslər tərəfindən avtomaşına əyləşdirilib, başına 5 barmaqla vurularaq 164 manatının və mobil telefonun əlindən zorla alınması barədə məlumat verib. Nəsimi rayon polis idarəsinin istintaq şöbəsində Cinayət Məcəlləsinin 181.2.1-ci quldurluq, qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildikdə maddəsi ilə cinayət işi başlanıb. Mərhəmət Mehdiyev iş üzrə zərər çəkmiş şəxs ismində dindirilib. Həyata keçirilən əməliyyat tədbirləri nəticəsində Tofiq Tağıyev və Əbdül Məmmədov müəyyən edilərək şübhəli şəxs qismində saxlanılıb. Onlar ifadələrində qeyd olunanları inkar edərək Mərhəmət Mehdiyevə qarşı heç bir cinayət əməli törətmədiklərini, onun pulunu və telefonunu əlindən almadıqlarını bildiriblər. Həyata keçirilən əlavə istintaq hərəkətləri zamanı Mərhəmət Mehdiyev ilkin ifadəsində qeyd etdiklərinin tam əksinə olaraq həmin şəxslər tərəfindən ona qarşı heç bir zorakılığın olmadığını, pulunun və mobil telefonunun əlindən alınmadığını bildirib. O aralarında əvvəllər olmuş narazılıqlarla bağlı həmin şəxslərin həbs olunmasını istədiyini və buna görə də bilərəkdən ağır cinayət hadisəsi barədə polisə yalan məlumat verdiyini açıqlayıb. İş üzrə Cinayət Məcəlləsinin 296.2-ci bilə-bilə yalan xəbərçilik etmə maddəsi ilə cinayət işi açılıb. Tağıyev və Məmmədov sərbəst buraxılıb. Mərhəmət Mehdiyev isə Cinayət Məcəlləsinin 296.2-ci maddəsi ilə şübhəli şəxs qismində tutulub. Hazırda zəruri istintaq hərəkətləri davam etdirilir.